Salam hörmətli dinləyicilər. Bugünkü mövzumuz mobil telefon təhlükəsizliyidir. Artıq mobil telefonlar bizim həyatımızın gündəlik və ayrılmaz bir hissəsidir. Bu cihazlarda biz özümüzün şəxsi məlumatlarımızı, fotolarımızı, bank məlumatlarımızı, müxtəlif yazışmalarımızı və s. hər şeyi saxlayırıq. Lakin bu cihazlar da kiber təhlükəsizliklərə məruz qalır. Tətbiq mənbələri və icazələr təhlükəsizlik üçün çox önəmlidir. 2025-ci ilin statistikasına əsasən, dünyada 6.8 milyarddan çox smartfon istifadəçisi var. Bu, onları kiber hücumlar üçün cazibədar hədəfə çevirir. Təhlükəsizlik tədbirləri görmədən istifadə olunan mobil telefonlar həm fərdi şəxslər, həm də təşkilatlar üçün ciddi risklər yaradır. Gəlin tanınmamış mənbələrdən tətbiqlər yükləməyə barədə danışaq. Rəsmi mağazalar, yəni Google Play, App Store təhlükəsizlik yoxlamaları aparır. Tanınmamış mənbələrdən yüklənən tətbiqlər isə zərərli ola bilir. Bu tətbiqlər şəxsi məlumatlara çıxış əldə edə və cihazı yoluxdura bilər. Həmçinin telefonun batareyasına, sürətinə və internetinə mənfi təsir göstərə bilər. Bəs tanınmamış mənbələrdən tətbiq yüklənərkən potensial risklər nələrdir? Məlumat oğurluğu, yəni fotoların, kontaktların, mesajların oğurlanması, arxa planda fəaliyyət və reklam virusları, bank və kart məlumatlarının ələ keçirilməsi, cihazın zombi kimi, yəni botnet hücumları üçün istifadə olunması, mikrofon, kamera üzərindən gizli dinləmə və izlənmə, zərərli tətbiqlər və reklam proqramları, son olaraq əlaqələr sahəsindən yayılaraq sosial mühəndislik hücumları törətmək. Tətbiq icazələri, App Permissions nədir? Tətbiq quraşdırıldıqda müəyyən icazələr istəyir. Kamera, mikrofon, yerləşmə və s. Lazımsız icazələr riski artırır. Məsələn, kamera, mikrofon, yerləşmə və s. Bunlara nümunə göstərək, hesab edin ki, telefonunuza fənər proqramını yükləyirsiniz. Bu vaxt sizin telefonunuz mikrofona niyə ehtiyacı olsun və ya sizin yerləşdiyiniz yerə niyə ehtiyacı olsun? Buna görə də icazələri mütəmmadi olaraq yoxlamaq və məhdudlaşdırmaq vacibdir. İcazələri necə yoxlamalıyıq? Android cihazlarda parametrlərə daxil oluruq, daha sonra tətbiqlər və icazələr bölməsinə keçid edib, istədiyimiz tətbiqi seçirik. iOS əməliyyat sistemində isə parametrlərə daxil olduqdan sonra məxfilik, icazələrə baxış və daha sonra isə tətbiqə keçid edirik. Hansı tətbiqin hansı funksiyara çıxışı olduğunu yoxlayırıq. Gəlin bir neçə müdafiə tədbiri ilə tanış olaq. Tətbiqləri yalnız rəsmi mağazalardan yükləyin. Reytinq və istifadəçi rəylərinə mütləq diqqət yetirin. Antivirus və təhlükəsizlik proqramları istifadə edin. Sistem yeniləmələrini mütəmadi şəkildə həyata keçirin. İcazələri yoxlayın və lazım olmayanlara blok qoyun. Gəlin bununla bağlı bir nümunə ssenariyə nəzər salaq. Zərərli flashlight tətbiqi. Rəyləri yüksək olan bir flashlight, yəni fənər tətbiqi, istifadəçidən kamera, kontaktlar, yer və zənglərə çıxış icazəsi istəyir. Tətbiq arxa planda reklam göndərir, məlumat toplayır və üçüncü tərəfə ötürür. Nəticə olaraq telefon ləngiyir, məlumatlarınız əlinizdən çıxır və məlumatınız olmadan kiber profiliniz toplanır. Nəticə, mobil təhlükəsizlik təkcə texniki məsələ deyil, vərdişlər, diqqət və məlumatlıq məsələsidir. Sadə ehtiyatsızlıq şəxsi və maliyyə itkilərinə səbəb ola bilər. Hər istifadəçi bu risklərə qarşı maarifli,
və məsuliyyətli davranmalıdır. Diqqətinizə görə təşəkkür edirəm.